dedilər işə qaytarıq səni, sən icra hakimiyyəti tərəfə getməyəcəksən. O çörəyimdən də qorxuram getmə. Valla yenə deyirəm, yoxud uşağımı versin detdoma, anamı da qoysun qocalar önə. Mən də harda ölərəm ölərəm, bir aləni dağıtsınlar. Son zamanlar mediada Şamaxının icra başçısı Tahir Məmmədovla abatv.az YouTube kanalının rəhbərliyi arasında münaqişə yaranıb. YouTube kanalının rəhbəri Gülay Eyvazova bildirir ki, Şamaxı rayon Şəhriyar qəsəbə sakini Zeynəb Asəflinin şikayətini işıqlandırdıqdan sonra başçı onları məhkəməyə verib. Mən ABATV.az-ın rəhbəri olaraq cənab prezidentimə, Dövlət Təhlükəsi Xidmətinin rəisi cənab Əli Nağıyevə, Korrupsiya Qarşı Mübarizə Baş İdarəsinə səslənərək öz səsimi çatdırmaq istəyirəm. Mənim şikayətim Şamaxı rayonunda baş verən özbaşınalıqdır. Qeyd etmək istəyirəm ki, mənim özümə məxsus YouTube üzrə internet televiziyası olan ABTV.az-da daima prezidentimizin təşəbbüsünə qoşularaq, təmənnasız olaraq, heç bir mənfəət düşünmədən problemli vətəndaşların problemlərini adiyyatı orqanlara çatdırmışam. Orada dövlətimi təhqir edəcək hər hansısa bir ifadələr işlətməmişəm. Prezidentimizin verdiyi sərəncamlar gündəlik xəbərlər efrimizdə daima izləyicilərimizə təqdim olunub. 5-6 ay bundan öncə bizə Şamaxı rayonu Şəhriyar qəsəbəsindən bir vətəndaş şikayəti daxil oldu. Şikayətçi xanım Şəhriyar qəsəbəsi sakini Asəfli Zeynəb Ələskər qızı idi. Biz onun evində çəkiliş apardığımız devirdə vətəndaşın evi olmadığı üçün Şamaxı rayonun keçmiş icra başçısı Asif müəllimin ona verdiyi 2 sot torpaq sahəsində bir daxmanın qaraldılması ilə bağlı şikayət idi. Biz onu çəkərək efrimizdə işıqlandırdıq. Efrimizdə material gedəndən bir gün sonra Şəhriyar qəsəbəsi üzrə icra nümayəndəliyi, hətta Tahir Məmmədovun icra nümayəndəlikləri də bizlə əlaqə saxladı. Vətəndaşın problemi həll olunacağını bildirdi. Vətəndaş da bizə göndərdiyi səs yazısında da bildirdi ki, biz ona verdiyimiz sualda da cavablandırdı ki, Tahir müəllim məni material verilənindən 2 gün sonra yanına dəvət etdi. Mənə bildirdi ki, sənin evin tikiləcək, sənə köməklik olunacaq. Lakin vətəndaşın hələ də evi tikilməməkdədir. Tahir müəllim Şamaxıya gələndən gedmişəm qəbuluna, deyib düzələcək, düzələcək, evi verəcək, ev tikiləcək sənə, söz verirəm sənə, mən sizə söz verirəm ki, ev tikiləcək. Dəfələrlə gedirik icra başçısının qəbuluna, saat 5-də dururuq, it qua-qua, nə məlimizdə çıbıq, marşrutlarda 8-in yarısı burada işə başlayır. Piyada da olsa gedirik icra hakimiyyətinə, bizə nömrə verirlər bizə ki, 37-ü gözləyir. Gedib nömrəmizi götürürük, saat 10-acan da orada gözləyirik, 10 olar, gəlirlər cəmat ki, ad yazan məmurlar, gəlir adı yazmağa, cəh deyirlər ki, yazmırıq. Sizin vaxtınız qutarıb, demişəm, niyə qutarıb da, yəni bir dənə mən deyirəm, obşi cəmatı, niyə qutarıb, deyir, ya olmaz, keçən həftə gəlmirsən, ya 10 gün bundan qabaq gəlmirsən, deyirəm, dərdimə əməl olunsa, niyə gəlirlər? Qardaş, biz Tahir müəllimin üzünə həsrət qalmışıq. Nə icranı görə bildirik, nə dərdimizə baxan var, nə şəhərkimizə. Gedirik də ora polislərlə, molislərlə qoğalatdırır, deyir qoğalı, qoğulun çıxsın. Ya işdən çıxardın bunu, hökumətdən yer gəlir burada dava qırğın salır. İşdən rədd edin, geçsin. Belə mən bir uşağım, xəstə uşağım, dokumentləri bax əlimdə. Mən onu hara aparım, hara gedim mən? Azərbaycan vətəndaşı görəm, haqqım yoxdur mən Azərbaycandan nəsə istəmə, bir otaqlı ev istəyirəm. Öyle üçün Tahir müəllim ev tikdirib. Bax bu Şəhriyar qəsəbəsində. Ölüb, qəbirsanlıqdadır, uşaqları Bakıda, xarici maşın altlarında, neçə dənə evləri, eşikləri gəlib burada da dasnif kimi bu evi söksürdürlər, təzəsini tikdirdi, qoydu orada. Ölüdür də, ölüb. Yəsi ölüb, yaşayışı da yoxdur. Qəbirsanlıqdadır, mən diri-diri yan. Az yaşlı övladımı, mən hərdə apam detdom atım, sabah çıxacaq ilə xoş qədəmə, zara ki, külana başlı, oğlu, uşağı apardın, attın ora.
Mən nətər elim, hara gedim? Burada qohum evidir. Deyir, çıx bacı evimdən, mən yığışım evimə gəlmək istəyirəm. Mən hara gedim? Başsızam kirə vermirlər. 250 manat ayda maşallah. Bunu uşağımın iynəsinə verim, dərmanına verim, yeməyinə verim, təhsilinə verim, ya özümün geyimimə verim, ya uşağımın geyiminə verim, ya kaminalıma verim. Bölüşdürsünlər. O boyda məmurlar oturub orada. Yanmırlar ki, vay yoxumuzdur, vay biz tikə bilmirik. Biz... Mən qara fəhlə 250 manatla mən nə varmalıyam? O 250 manatla dolana bilərsə mən də dolanıram. Mən də gedim özüm tikim. Nə ilə tikim? İmkanım yoxdur. Müəyyən səbəblərdən yoldaşımdan ayrılmışam. Yoldaşım ola deyərəm pencəyi at başımıza zontif kimi gedə bir ağac dibində oturaq. Dövlətimizdən istəyirik də biz kömək. Dövlətimiz o qədər pul ayırır, sağ olsun. Dəfələrlə televizorda Şamaxıya bu qədər pul ayırırlar, bu qədər nə bilim nə ayırırlar, bu qədər material ayırırlar. Necə olur? Necə olur? Ondan bir dənə otaq məni tikə bilmirlər. İstəyim odur ki, başıma dönüm. O iki sot yurdumda imkanları var. Tiksin versin, yoxdur palatka versin, yoxdur vaqon qoysun, yoxdur bir sığınacaq versin. Onları da eləməyəndən sonra yenə deyirəm, gəlsin anamı aparsın qoysun qocalar evinə, uşağımı da detdoma. Özüm də çıxım ki, necə olaram, olaram. Vəssalam. Bu video sujetdən bir müddət sonra Şəhriyar qəsəbə sakini kanala növbəti dəfə şikayət ünvanlayaraq icra nümayəndəliyinin ondan rüşvət istəməsinin telefon danışığını dəlil olaraq göndərib. Material yayımlandıqdan bir müddət sonra isə icra başçısı Tahir Məmmədov kanal rəhbərliyini məhkəməyə verib. Bəli, Zeynəb xanım. Salam. Salam. Nə təsir? Çox sağ ol. Ay, müəllim, başıma deyim, o 500 manatı düzəldə bilmədimi? Ay, yox, canım, qızaq gətirilmiş ya, dədə canım. Mən indi 3000 vermişəm də başıma dönüm. Sən 3000 verdim, indi 5500-ü də düzəldə bilmirəm axı. Ustapılıdan... Ustapılı da mənlik. Ay Zeynəb. Hə, müəllim. Başladım, elə elə ki, düzəlsin qadvalı. Mən hardan düzəldim? Allah haqqı yoxumdur, Quran haqqı yoxumdur. Özüm bilirsən ki, zavok deyib götürmüşəm, maaşımı Allah haqqı bütün bank tutur. Mən pul almıram, eləmirəm, Quran andı. Bəlkə pulu düzəldək ki, ondan sonra kimən işini yoxdamışınız müzirlirdi. İndi bu 3000 vermişəm də qadı oyalım. Birinci nə qədər vermişdin? 2000. Elə? Çıxabda deyə bilmirəm. Hə, baxarsan, o VIP-in yanında da 1000 verdim. Ha? VIP-in yanında da maşında 1000 vermədim. 1000? Hə. Ha, 1000 də evdə verdin, da? 2000 də evdə verdim. Hə, yox. Min. Axşam gəlib evdən götürmədim. Hə, 1000. Hə, ya baxarsan da ora. 1000, ay qız, məni saçdırmaqlansan, ay qız. Hə, 2000. Hə, salam. Hə, onda 2000. Hə, yox, lazımdır. Çaşdırma. Hə, gücüm ona çatdı da, müəllim. Bir də usta pulu mən. Sən qadı oyalım, sən qadı oyalım. O daşın pulunu da verək, onlar dədəcəm. Sən bir matta bu, qoymaram pul. Allah haqqı, usta bilmirəm axı. Onda ustanın pulu qalacaq. Bu da aparacaq bu dəyəcək. Maşını xarab olub, yüklü qalıb elə bax o kafeyin qabağı. Hə, yaxşı müəllim. Mən onda evə dedim də. Hə. Yaxşı. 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 Hə. Yaxşı. Nə qədər? 5 dənəsi gətirsən hələli qalır. Hələli? Yox, saatda bu ilə qısardı. Ondan sonra ay bir Allah bilsə burada aşın sarada. Toy eləyəcək orada, yığışamışsan orada belə nəyi var. Allah qoysun. Yaxşı. Biz vətəndaşın şikayəti yenidən efrimizə WhatsApp nömrəsinə daxil oldu. Orada icra başçısının, belə deyək, vətəndaşa yönləndirdiyi baş proraf Qurban və onun əməkdaşı Atamoğlu adlı insanın vətəndaşdan pul istəməsi ilə bağlı səs yazısı idi. Bu səs yazısını həmin vətəndaş bizim efrimizə göndərdi. Biz yəni adiyyəti olaraq icra hakimiyyəti ilə əlaqə saxlamaq istədik, lakin cəhdlərimiz nəticəsiz qaldı. Xanıma sorğu-sual etdik, orada bəzi suallar verdik, xanım sualları cavablandırdı. Bu sessiyası efirə gedəndən sonra bizi icra hakimiyyəti kanal rəhbəri olaraq məni məhkəməyə verdi ki,
Bu kanal mənə, yəni şərəf ləyaqətimə al saldır, şər böhtan atır. Yəni efirdə verilən səs yazısını əsassız götürərək, faktiki olaraq rüşvətdən söhbət getdiyi bir səs yazısını əsassız sayan icra başçısı, hətta mənim kanalımı bağlatdırmaqdan belə çəkinmədi. APA TV-yə, bizim kanalı şikayət etdirərək müvəqqəti olaraq bağlatdırıb. Hətta səs yazısının bizə məxsus olduğu məqamda da, yəni APA TV-yə onu şikayət etdirib səs yazısını efirimizdən sildirtdirib. Yəni, mən sübutu təqdim etdim, lakin qarşı tərəf sübutları təqdim etmədi. İlk öncə fikri tamam başqa yəni, yöndə olan hakim 5 dəqiqə fasilə verdi. 5 dəqiqə fasilədən sonra avtomatik olaraq bunu fikirləri dəyişdi. Belə deyək, 190% dəyişdi. Mənə bildirdi ki, sən orada başlıq qoymuşsan ki, Şamaxının icra başçısının rüşvət faktının şok səs yazısı Dövlət Təhlükəsizlik Xidmətini Prezidentimiz Şamaxıya göndərsin. Sən bu başlıq əsasında sənə bir vətəndaş müraciət edib, sən onu kütləvi şəkildə insanlara çatdırmışsan. Sən onu etməməliydin. Çünki o sənə, yəni bilmirdin ki, bu nəticəyə gətirib çıxara bilər. Bilsəydin, sən o materialı efrində verməzdin. Hər hansısa bir icra başçısına şər böhtan atmazdın. Hansı bir dənə nətərdən bu varlı çıxıb bir kanala, o bir televiziyada şikayət edir. Çünki varlı gedən kimi qapılar da açılır üzünə, problemlər də açıq həll olunur. Bizə kimi qara fəhlə qalmışıq yaman günə. Qalmışam yaman günə. Bir dənə uşaqla, bax, işsiz xəstəlik kağızlarında göstər. 75 yaşında qoca anam, mənim bir dənə övladım. Evimiz yox, eşiyimiz yox. Gəl, ya gəlsin, anamı aparsın, qoysun qocalar evinə, uşağımı versin, detdoma, mən də güllən qoysun, öldürsünlər, vəssalam, heç nə istəmirəm. Belə zülüm, belə dərd olmaz axı. Mən dərdimi kimə deyim? Mən gəl, üzümü tuturam cənab prezidentimizə. Mehriban xanıma, Leyla xanıma, mənə bir köməkli eləsinlər. Həməsə o Mehriban xanım, bax, kimsəsizlərin, nə dədim, başsız qadınlara həmrəkdir. Həməsə onların dayağında durur. Xaş eləm o Mehriban xanımla, mənim uşağıma bir otaqlı da olsa bir dənə evlə təmin eləsin. Bizim hazırlıq məhkəməmiz oldu Göyçayray məhkəməsində. Göyçayray məhkəməsinin hakimi İbrahim Fəttahov. Hətta birinci təqdim etdiyim sübutları əsassız götürür. Ona görə əsassız götürür ki, onu vəzifəyə təyin edən prezidentimin çıxışlarını həmən səs yazısında efirə verdiyim üçün mənə deyir, get prezidentinin çıxışını götür, mənə sadəcə olaraq səs yazılarını təqdim et. Yəni, bir hakimiyyətdə işləyən Dövlət başçısının vəzifəyə təyin elədiyi hakimi bu ifadəni prezidentinin belə çıxışını dinləmək istəməyən hakimin bu vəzifədə oturmağı düzgündürmü? Mən buradan bildirmək istəyirəm. Dövlət başçımız Azərbaycan xalqının başçısıdır. O vəzifəyə təyin elədiyi icra başçılarını rayon üzrə təyin edir. Bu, rayon üzrə baş verən hər bir hadisələrdə icra hakimiyyətinin göstərişi olur. Yəni, bir icra hakimiyyəti ondan şikayətçi olan vətəndaşı, ondan kömək istəyən vətəndaşını yanına dəvət edirsə, onun hər hansısa bir quruma evin tikilməyinə köməklik göstərilməz barədə göstəriş verirsə, həmin səs yazısında Tahir müəllimin adı da vurğulanır. Hətta xanım ona sual verir ki, Tahir müəllim sizə göstəriş verməyib, deyir Tahir müəllim öz göstərişini verib da, sən bizə kömək edirsən, biz sənin üçün başqa işlər görəcəyik. Bəxə Tahir müəllim tapşırmayıb sizə başına dönüb. Tapşırıb? Hə. Sən mən köməkliyirsən də, mən sənə başqa işlər görürəm. Görmündü düzəltsən, verəcəm. Hə, sən qadarım. Yəni, əgər bir icra başçısı bu vətəndaşı yanına dəvət eləyirsə, onun problemindən, belə deyək, məlumatlıdırsa, ona köməklik olunacağı üçün bu vətəndaşlara, bu nümayəndələrə göstəriş verirsə, bu rüşvət faktında Tahir müəllimin adı vurğulanırsa, o mənim günahım deyil, vətəndaş mənə göndərdiyi səs yazısıdır. Mən onu işıqlandırmışam ki,
Adiyyat orqanlar görsün ki, hansı regionda hansı hadisələr baş verir. ABT Vaz YouTube kanalının rəhbəri Gülay Eyvazova ölkə başçısı İlham Əliyevə müraciət edib. O, bu məsələyə diqqət yetirilməsini və rayonda olan özbaşınalıqlarının qarşısının alınmasını xahiş edib. Cənab Prezidentimiz, siz yetərincə xalqımıza diqqət qayğı göstərirsiniz. Hər gün çıxışlar edirsiniz. Məmur özbaşınalıqlarını görən hər bir vətəndaşın sizə müraciət etməsi üçün daimi xalqımıza səslənirsiniz. Mən də kanal olaraq dövlətimi təhqir etmədən, problemli vətəndaşın problemini adiyyəti orqanlara çatdırdığım təqdirdə bir icra başçısının, yəni bir kanal sahibinə bu 147.2-ci maddə ilə cinayət işi açdırmağı nə dərəcədə düzgündür? Məhkəmə hakiminin təqsiri olmayan bir insana qarşı qaldırılan cinayət işində bu qədər laqeyd yanaşmağı nəyin göstəricisidir? Xahiş edirəm sizdən. Dövlət Təhlükəsi Xidmətindən bir daha Dövlət Baş Prokurorluğun Korrupsiya Qarşı Mübarizə İdarəsindən xahiş edirəm. 2018-ci oktyabr ayının cənab prezidentimiz Tahir Məmmədovu Şamaxıya icra başçısı təyin edib. O devirdən mən xahiş edirəm. Onun yana haqqında işlədiyi devrin bir araşdırılması aparılsın. Mən təqsirkaramsa cəzamı çəkməyə hazıram. Yəni, mənim təqsirim olmadığı bir məqamda hər hansısa bir yəni, material efirə verilirsə, onun başlığına əsas tutaraq məhkəmə hakimi mənə hökm çıxarmaq istəyirsə, məni hətta icra başçısına şər böhtən atmaqda günahlandırırsa, mən yəni, bundan sabahı hansı orqanlara müraciət edim, bilmirəm. Mən prezidentimə məktubu da ünvanlamışam. Dövlət Təhlükəsi Xidmətinə sübutlarımı da göndərmişəm. Orada teleqramımı da vurmuşam. Yəni, bu haqda yetərincə adiyyəti orqanları məlumatlandırmışam. Sizdən xahiş edirəm, artıq dərəcədə. Bu məsələni nəzarətə götürəsiniz. Mənim növbəti məhkəməm, prosesim ayın ikisinə uzadılıb.